Biz gözəl qubamızdayıq. Hay qonşu! Dıraqdır, qaçadırıq. Belə şey yoxdur. İgidimiz Qazan xan atımızla gedir. Amma biz bir-birdən gəzirik. Camaat quş-quş deyir. Dovşan vurur. Biz amma uzun qulaq ovuna çıxırıq. Bibi bizi elə yola verdi. Qonşunun traktorunu saatda 120 ilə nə oldu, niyə dayandıq? Yenə Qazan xan ovada çıxır da, dovşan ovuna.